Salam hörmətli izləyicilər. Biləcəri 300 nömrəli məktəbin yanında. Yola Astanovkaya yaxın bir məsafə. Belə bir iki otaqdan ibarət şəxsi bir tikili. Həyətinə bir maşınlıq həyəti var. Tam təmirli vəziyyətdə. Evin ilkin qiyməti 89 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Təcili satılır. Çırak Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa bizə müraciət edin. Qısa bir zamanda satışına köməklik göstərək. Dediyim kimi ev iki otaqdan ibarətdir. İlkin qiyməti 89 min nəzərdə tutulub. Kombi sistemi var. Göründüyü kimi tam səliqəli şəxsi bir evdir. İstənilən vaxt əlaqə saxlaya bilərsiniz. Sağ olun, Allah xeyir versin.